Saatlıqda narkotik tərkibli bitki yetişdirən iki nəfər saxlanılıb. Saatlıq polis şöbəsinin keçirdiyi əməliyyat axtarış tədbirləri çərçivəsində qanunsuz əkilən 40-dan çox çətənək yolu aşkar edilərək dövriyyədən çıxarılıb. Saatlıq şəhəri Nəsimi küçəsi 11 ünvanında yerləşən 1976-cı il təvəllüdlü Əmənov Dadaş Nəhməd oğlunun evinə baxış zamanı yarımçıq tikilidə agrotexniki qaydada yetişdirilən 21 ədəd narkotik tərkibli çətənək yolu aşkarlanaraq götürülüb. Digər əməliyyat tədbiri rayonun Fətəlikənd kəndində keçirilib. Həmin kəndin sakini 1977-ci il təvəllüdlü Söhbətov Rizvan Məmmədağa oğlunun həyətyanı sahəsində olan istixanada xüsusi qaydada qulluq edilərək yetişdirilən 20 ədəd çətənək yolu aşkar edilib. Hər iki şəxs polis tərəfindən saxlanılıb, hər iki fakt üzrə cinayət işi açılıb, araşdırmalar aparılır. Gültəkin Əliyeva, Aydın Yafərzadə, Dünya TV.